Diqqət, diqqət! Arıqlama qarşısında olan xanımlar, artıq arzunuz reallığa çevrilir. Sumqayıt şəhər Mərkəz Plaza 504-cü otaqda Sonya G5 aparatı ilə istədiyiniz bədən quruluşuna sahib ola bilərsiniz. Bugün sizə G5 arıqlama aparatımızdan danışmaq istəyirəm. İlk öncə onun başlıqlarının funksiyasından başlayaq. Bu daha çox piyə sahib olan xanımlar üçündür. Bu daha çox çilildə sahib olan xanımlar üçündür. Bu qol hissəsindəki artıq ətləri yığır. Bu isə daha az və daha az piyə sahib olan xanımlar üçündür. Bu isə qol hissəsindəki ətlər üçün. Hər qol hissəsi üçün ya da hər bir hissə üçün 10 dəqiqəlik qoşulaq aparatımıza belə bir şəkildə işləyir. Hər vibrasiya verəndə bədəndəki piyləri parçalayır. Ən son model aparatla lokal arıqlama, bədən konturlarının və artıq pi qatının aradan qaldırılması, selülitin yox edilməsi, qan dövranının yaxşılaşdırılması, dəri elastikliyinin bərpası mümkündür. Burada endirim kampaniyaları da mövcuddur. Tələsin! Tam nəticəni görmək istəyirsinizsə, tam 10 seans gəlməlisiniz. Bu ya bir gündən bir, ya da hər gün olmalıdır. Və bu arada hal-hazırda endirimlərimiz mövcuddur. Bütün bədən 15 manat. Ünvan, Sumqayıt şəhər 36-cı məhəllə, Mərkəz Plaza 5-ci mərtəbə, otaq 504, əlaqə nömrəsi 050 667 09 89. Lalə Əliyeva, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.